2021 yılın aprelindeyik. Məhz bu günler bir qayda olarak biz Kəlbəcərin işğalı ile bağlı danışırıq. O günleri bir daha hatırlayaq. Söhbət 1993 yılın martın axırı aprelin əvvəllərindən gedir. 1960 kvadrat kilometre ərazisi, 50 mindən çox sakini, 132 yaşayış məntəqəsi olan Kəlbəcər, coğrafi mövqeyinə görə nə qədər Azərbaycan üçün Qarabağ müharibəsində strateji məna kəsb edirdisə, düşmən ərazini işğal etməyə bir o qədər can atırdı. Ərazinin çətin keçilən dağ meşə massivi olması müdafiəni peşəkar səviyyədə qurmağı və əldə olan zirehli texnikadan və artilleriyadan ağıllı istifadəni tələb edirdi. Canlı qüvvə dağ ərazilərində çox məna kəsb edir. Düşmən Kəlbəcəri tutmaqla Qarabağın şimalını tam nəzarət alır və bu baxımdan rəsmi Bakıda olan qeyri-stabillik cəbhə xəttində öz sözünü deyir. Kəlbəcər istiqamətində qüvvələrimiz lazım olandan qat-qat az idi. Kəşfiyyat hesabına mövqelerimiz arasında boşluqları aşkar edən düşmən tədricən döyüşlərlə yüksək illəri tutmağa başlayır. Nəreşdar, Keçiqaya və Mərcimək Zülfüqarlı istiqamətində irəliyə bilən düşmən qüvvələri tədricən vəziyyəti kritik həddə çatdırır. Azərbaycan ordusu Kəlbəcərin müdafiəsini təşkil etməkdə ciddi çətinliklərlə qarşılaşır. Taxtabaşı, Ağqaya, Bağlıpəyə, Çayqovuşan, Qaracol istiqamətinin düşmən əlinə keçməsi Qarabağ istiqamətindən müdafiə xəttinin tam yarılması demək idi. Martın 30-da düşmən ikinci cəbhəni açır və Kəlbəcərə düşmən Ermənistandan da hücuma keçir. Vəziyyətin çıxılmazlığı zamanı o dövrün rəhbərliyi hərbi cəhətdən heç bir adım ata bilmir və çıxış yolunu mülki insanların təxliyəsində görür. Təşviş dərhal öz sözünü deyir. Ensiz dağ yollarında Kəlbəcərdən çıxanlar tıxac yaradır, köməyə gələn və hər dəqiqəsi vacib olan hərbi birləşmələrimiz tıxacları keçə bilmir. Vaxt itirilir. Mülki əhalinin təxliyəsinə cəlb edilən döyüşçülərin də mövqeləri tərk etməsi düşmənə sürətlə irəliləmək imkanı verir. Belə şəraitdə 701-ci briqada böyük itkilər verir və döyüş qabiliyyətini itirir. Artıq aprelin 2-si düşmən Kəlbəcəri və ətraf kəndləri ələ keçirir. Dağ kəndləri ilə əlaqəsizlik başlı bel faciəsi kimi faciələrə gətirib çıxarır. Düşmən mülki əhaliyə qarşı qəddarlıq göstərir. Mühasirədə qalan hərbçi və mülkiləri öldürür, evləri yandırır, yaşlı insanları girov götürür. Dağlarda ələxsus Ömər aşını keçmək istəyəndə mülki insanlar donaraq ölür. Düşməni yalnız Ömər dağ istiqamətində saxlamaq mümkün olur. Kəlbəcər işğal edilir. Ordumuz tək Kəlbəcər istiqamətində 450-dən çox itki verir. Düşmən hətta Kəlbəcərin işğalından sonra Başlıbel ərazisində kahalarda gizlənən dinç sakinləri taparaq qətlə yetirir. 1993-cü ildən 2020-ci ilə qədər düşmən Kəlbəcər ərazisini viran qoyur, tarixi mədəni irsimizi məhv edir, faydalı qazıntıları durmadan talayır, tarixi özününküləşdirməyə çalışır. Azərbaycanın zəfər müharibəsi düşmənin bu vəhşiliyinə son qoyur. Ordumuz qarşısında aciz qalan düşmən Kəlbəcəri tərk edir. Biz bir güllə belə atmadan Kəlbəcəri özümüzə qaytarırıq. 2020-ci il noyabrın 25-i Kəlbəcər düşməndən tam təmizlənir.